Yeni koronavirus variantı Stratus sürətlə yayılır və əvvəlki ştamlardan xarakterik bir əlamətlə fərqlənir. Lentazın yaydığına görə Stratus 2 alt tipdən ibarətdir. XFG və XFG3. Bu variant ilk dəfə bu ilin yanvarında aşkar edilib. İyunda isə Ümumdünya Səhiyyə Təşkilatı XFG-ni sürətlə artan yoluxma halları səbəbilə müşahidə tələb edən variantlar siyahısına əlavə edib. Onu da vurğulayaq ki, Böyük Britaniya Səhiyyə Agentliyinin məlumatına görə sentyabrın əvvəlində yeni COVID-19 hallarının sayı əvvəlki göstəricilərlə müqayisədə 7,1% artıb. Lakin konkret olaraq XFG ilə yoluxanların dəqiq sayı hələ müəyyən edilməyib. Bundan başqa İrlandiyada sentyabrın ilk həftəsində 425 yeni yoluxma qeydə alınıb və onların çoxu Stratus ilə əlaqələndirilir. Həkimlərin sözlərinə görə Stratusun özünə məxsus əlaməti yoluxan şəxsdə güclü boğaz ağrılarına, səs xırıldamasına və ya tutulmasına səbəb olmasıdır. Bu, digər klassik simptomlardan əvvəl ortaya çıxır və çox vaxt diqqətdən kənarda qalır. Digər əlamətlərə burun tutulması, boğaz ağrısı, həzm problemləri və güclü yorğunluq daxildir. Qeyd edək ki, ştammın əvvəl koronavirusa yoluxmuş insanların immun sistemini qismən aşa bildiyini və xəstələrin bu yoluxmanı daha ağır keçirdiyi bildirilir. Buna görə əvvəlki vaksinlər daha az effektiv sayılır. Yenilənmiş peyvəndlərin əhəmiyyəti isə artır.